Kitab almaq üçün sərgiyə gələn İslam Məliki və Kazım Səfabəxş İttilaat əməkdaşları tərəfindən bir neçə saat dindirildikdən sonra sərbəst buraxılıb. Fəallara qarşı saxlanılarkən güc tətbiq olunduğu bildirilir. Onların saxlanılmasının səbəbi isə açıqlanmayıb. Qeyd edək ki, ötən gün panfarsist bir qrup Azərtürk pavilyonuna hücum edərək soydaşlarımızdan bir neçəsini döyüblər. Onlar həmçinin pavilyonun lövhəsindəki türk sözünün üstündən xətt çəkiblər.